Hər vaxtınız xeyir, mənim dəyərli izləyicilərim. Bugün sizə çox qeyri-adi və ekskluziv bir təklifdən gələcəm. İki dənə açılmış qapıları siz görürsünüz. Demək, Nizami rayonunda Nazlı Şadı Sarayı var. Onun yanında möhtəşəm bir kompleks var. İki mərtəbəli qarajı, həyəti, bütün infrastrukturların, ictimai yaşayış obyektlərindən tam təchiz olunmuş böyük bir tikilidir və onun xüsusi mərtəbəsində yalnız sizə aid olan blokda İki dənə yanaşı mərzili var. Eyni təmirli, tam kasamiya, tam xaricdən gətirilmiş avadanlıqlardan təmir olmuş, mükəmməl təmirli bir iki mənzildir. Mən sizə bunu məsləhət görəm. İki qardaş, iki evladınızı ala bilərsiniz, iki yaxın dost ala bilər və ikisi də eyni təmirli, ikisi də yüksək keyfiyyətlidir. Bir yer ikisini sizə göstərəcəm. Çox cüzi proyekt fərqi var, ancaq ikisi də 140 kvadratdır və ilk öncədən sağdan başlayaq. Gəlin, dəyərli izləyicilər. Çox gözəl təmir olunmuş hol, yerimiz granit döşəmə, xüsusi təmirli və istipoldur. Gəlirik və bizim sağda çox böyük bir qonaq otağımız var. Bu qonaq otağı, dəyərli izləyicilər, keçmədən öncə qapılar. Təsəvvür edin, dəyərli izləyicilər, qapılar İndoneziyadan sifarişlə gəlib. Təsəvvür edin, tam orijinaldır. Bu qapıların rəngi, dəyərli izləyicilər, rəng deyil. Buna rəngsiz lak deyək də, laklanıb, dəyərli izləyicilər, bu merba sayılır, yəni əmlak işinə məşğul olan insanlar bunu yəqin ki bilər və parketimiz də həmin markadır, yəni çox yüksək keyfiyyətli bir parketdir və keçək lüsturlara, bu mənzildə olan lüsturların hamısı orijinaldır, tam orijinal lüsturlardır və qiymətləri çox bahalı qiymətlədir, hər birisi dəyərli izləyicilər və mənzildə dəyərli izləyicilər, Bütün otaqlarda kondisionerlər Panasonic markasıdır. Mənzilin özəlliklərindən birisi ondan ibarətdir ki, mənzilin 2 dənə 8 metrin uzunluğunda olan eyvanlar var. Həmin eyvanlar qapalıdır. Onlar sizə hər halda mən göstərəcəm. Bütün elektrik avadanlıqları Cevis markasıdır. Tam orijinal bir mənzildir. Hər bir şeyini mən sizə istəyirəmini təqdim edəcəm. İndi mən sizə burada inanın ki, möhtəşəmdir. Tam kasami avadanlıqları İtalyadan gəlmiş, xüsusi zövqlə təmir, rənglər, ahənglik, hər şey qaydasında olan tam orijinal bir görürsünüz necə təmir olunub. Və buradan sonra bizim ikinci, hansı ki gəlirik, burada bir dənə də, burada da bir sanitar qovşaq var, onun da təmirinə fikir verin. İnanırsınız, dəyərli izləyicilər, o qədər yüksək rəqəmlər deyilir ki, Hal-hazır ki, vəziyyətdə biz onu, məsələn, mağazalara gedirik, soruşuruq qiymətlərini. İnanın, çox dəyərli əşyalardır, dəyərli santexnik avadanlıqlardır. Və bir yataq otağı. Yataq otağı mükəmməl şəkildə təmir olunub. Aboylar tam orijinal İtaliya aboylardır, Zambayti firmasıdır aboyları. Pərdələri, çox bahalı pərdələrdir. Burada terras görsənir, mən sizə göstərəcəm terası. Açıb digər yataq otağından. Böyük bir terası var, dəyərli izləyicilər. Onu sizə hər halda göstərəcəm və keçirik digər yataq otağına. Yataq otaqlarımızın hər birisi çox böyükdür və görürsünüz, kondisionerlər Panasonicdir, lüsturlar orijinaldır dediyim kimi və burada ən böyük özəllik, mən sizə dediyim, mənzildəki bu böyük terrasadır. İki dənə terrasası var hər bir mənzilin və uzunluğu 8 metrdir, qapalıdır, dəyərli izləyicilər. Təmiri kifayət qədər səliqəli şəkildədir. Burada, baxın, işıqda yanır burada hər birisinin. Açılır, qapalır cam balkondur. Fantastik bir mətbəx. Niyə? Orijinal İtaliya, orijinal taç, Karanadan yığılmış mətbəx mebeli, lüsturlar. Burada gördüyünüz lüsturların hamısı orijinaldır. Bunu siz gəldiyiniz zaman özünüz müşahidə edəcəksiniz, dəyərli izləyicilər. Və bu mətbəxin özəlliyi, bu mətbəxin özünün də gördüyünüz eyni terasası bu mətbəxdə də var, dəyərli izləyicilər. Dəyərli izləyicilər, demək, bizim kombi sistemimiz İmergazdır və hal-hazırda işlək vəziyyətdədir. Bizim, demək, mənzilimiz isti vəziyyətdədir. Çox möhtəşəm bir təmir var. Mən indi bununla yanaşı sizə digər mənzildə göstərəcəm ki, görəcəksiniz, tam şəkildə eyni təmirdir. Çünki mənzil sahibi
məsələn, deyək, 2 dənə mənzili təmir edib özü üçün. Amma indi ehtiyac var, satır, dəyərli izləyicilər. Və burada bir şey sizə qeyd eləmək istəyirəm. Digər mətbəxtə də mən göstərəcəm. Baxın, bu mənzildə yaşayış olmayıb. Hotpoint Ariston soyuducuları, baxın, fikir verin. Burada istifadə olunmayıb. Hər bir şeylə özəl bir mənzildir. Fikir verin, qabiyanı belə təzədir. Heç bir şey istifadə olunmayıb burada. Mükəmməl bir səviyyədədir. Biz indi keçirik digər mənzilə. Bizdən kənarlaşmayın, ekran yaxın eləşin. Baxın, o birisi mənzil bundan da daha yaxşıdır. Yəni, səviyyə olaraq demək olar ki, tam şəkildə eynidir. Gəlin, dəyərli izləyicilər. Və bizim ikinci mənzilimiz, dəyərli izləyicilər. Qapıdan giririk, sağda böyük, belə deyək, açılır, qapanır güzgülü şkafımız. Və möhtəşəm bir qonaq otağı. Və burada da istifadə olmuş bütün avadanlıqlar eynidir. Qapılar eynidir, lüsturları eynidir. Tam orijinaldır, kondisionerlər Panasonic'dir. Pərdələri olsun, ümumiyyətlə, aboyları olsun, parket olsun. Hər şey ilə mükəmməl bir təmirli mənzildir. Və ən önəmli cəhət, bu qədər mükəmməl təmirli iki mənzil ayrı-ayrılıqda da satıla bilər, dəyərli izləyicilər. İkisi bir yerdə də satıla bilər. Və qiyməti çox ucuzdur. Mən qeyd eləyəcəm sizə qiymətini. Və inanın, bu mənzili qaçırmayın. Həqiqətən mükəmməl bir təmirlidir. Mən bu ərazidə son dövrlər bu şəkildə təmirli mənzil görməmişim. İnanın, bunu səmimi deyirəm sizə. Və biz gəlirik. İndi bizim burada ümumi möhtəşəm bir hamam otağı. Eyni üsulda təmir olunub hamam otağımızda, dəyərli izləyicilər. Tam Kasamiyadır 2. Tam orijinal avadanlıqlar, hissəlisiz yəqin istifadə olunmayıb, bu evdə heç kim yaşamayıb. Və bizim digər sanitar qovşağımız, fikir verirsiniz, burada mükəmməl səviyyədə təmirlidir. Və bizim möhtəşəm bir mətbəx, eyni qayda ilə təmir olunmuş, eyni şəkildə olan bir mətbəximiz var. Bütün texnikası ilə, baxın, hər şey eynidir. Soyuduş eynidir, qabyanları, üzr istəyirəm, paltar yanı eynidir. Burada onun terrasası var, mən sizə demişdim, dəyərli izləyicilər, baxın. Buranın mənzərəsi daha mükəmməldir. Dəyərli izləyicilər, görürsünüz, bu mətbəxtdən olan terrasadır. Və burada da, bu mətbəxtdə olan terrasada bizim komistemiz quraşdırılıb, emergazındır. Panasonic kondisionerlərdir bu mənzildə də. Və biz indi digər yataq otaqlarını mən sizə təqdim edəcəm. O yataq otaqlarında özünə məxsus terrasası var. Və bizim yataq otağımız mükəmməl təmir, mükəmməl aboylar, orijinal lüsturlar, pərdələr və terrasası. Mən digər yataq otağından keçib göstərəcəm sizə bu terrasanı. Gəlin, dəyərli izləyicilər. Və bizim əsas yataq otağımız möhtəşəm bir təmirli yataq otağı. Siz mənə baxdığınız zaman ola bilər sizə tam şəkildə mən hər hansı bir şey çatdıra bilmərəm və gördüklərimi tam ürəyim istədiyi kimi çatdıra bilmərəm, amma inanın, bu mənzilə gəldiyiniz zaman nə dərəcədə mənim tam dəqiq dediyimi siz başa düşəcəksiniz. Sizə mən bunu isbat edə biləcəm. Səmimi mən sizə bunu deyirəm. Və bizim bu yataq otağının terrasası. Görürsünüz, dəyərli izləyicilər, bütün insanlar hətta terrasanı belə eyni şəkildə təmir ediblər. Yəni, iki mənzilin ikisində də hər şey eynidir. Hər şey ilə eynidir, mükəmməl şəkildə təmirdir, zövqlü təmirdir. Mən bu mənzili çox sevdim. İnşallah siz də sevərsiniz, bəyənərsiniz, alarsınız. Əgər sizin iki evladınız varsa, iki dostsuzsa, belə deyək də, ailəlikcə bir mərtəbədə yaşamaq istəyirsinizsə, bir knopka ilə liftə istifadə edəndə təsəvvür edin, sizə özəl mərtəbə varsa, bu sizin üçün xüsusi bir özəllikdir, dəyərli izləyicilər. Əgər qismət olmağını istəyirsinizsə, birazə müraciət edin, mənə müraciət edin. Allah sizə də belə gözəl mənzillər qismət eləsin. Görüşmək dəyərli izləyicilər. Sağlıqla qalın. Sağ olun.